Salam əziz izləyicilər, mən ağabərlik İsaməddin. Bu gün sizə fizika 7-ci sinif kitabından bloklar dərsinizi izah eləyəcəm. Deməli, bu dərslə biz nəyi bilməliyik? Bloklar sadə mexanizmlərə aid olan qurğulardır. Bloklar vasitəsilə biz həm qüvvədə qazanc əldə edə bilərik, həm də qüvvənin istiqamətini dəyişə bilərik. İki növ blokumuz var: bir tərpənməz blok, bax görürsüz. Bu bura bəlkididir və tərpənmir. Yəni bu özü hərəkət eləmir. Belə dairəvi fırlanır, amma Bunun bu hissəsi daha hərəkət eləmir sağa sola doğru. Yəni bir yerdən möhkəm asılıb. Bu isə tərpənən blokdur. Yəni bu ip boyunca sağa, yuxarı, aşağı, sağa, sola hərəkət edə bilər. Yəni tərpənənlə tərpənməsinin nə fərqi var? Gəlin bunu araşdıraq. Ümumiyyətlə blok nədir, bunu bilək. Çəmbərlə üzərində nov olan. Nov nədir? O ip sürüşməsin deyə. Yəni dairəvi məsəlin e, paltar asılan iplər olur ki, belə e, rolik deyirlər ona. Azərbaycan zəuna belə bir nov çəmberi üzərində olan bir blok deyə bilərik. Yəni siz özünüz də bunu görə bilərsiniz. Yəni hansısa bir inşaat, məsələn, yeri gedirsə, harasa bir tikilirsə, yuxarı mərtəbələrə nəsə daşınmaq lazımsa, onu belə bir çəmber vasitəsilə və yaxud da hansısa bir qurğu vasitəsilə yuxarı qaldırırlar. Bunların içərisində bloklardan istifadə olunur. Baxın, bu təlpənmaz blokdur. Yəni bu çəmberdir. Bu çəmərin üzərində nov var. Həmin o nov ipi sağa-sola sürüşməyə qoymur. Və mərkezindən kəsən oxa nəzərən fırlana bilən çarxdır. Yəni bu çarx həmin bloka belə gətirir. Bloklar necə olur? Tərpənməz blok olur və tərpənən blok olur. Tərpənməz blok elə bloklar deyilir ki, elə bloka deyilir ki, yük qaldırıldıqda onun oxu yerini dəyişmir. Yəni görürsüz, biz burada yükü qaldıranda, burada məsələn bunu bura dartıb yükü qaldıranda bu ox yerini dəyişmir. Olur bu tərpənməz blok. Tərpənən blok isə onun oxu yüklə birlikdə qalxır və enir. Bu üsul olur tərpənən blok. Yəni bu məsələni çox uzatmayaram. Sadəcə sizə qısa konkret əsas nə lazımdır onu deyim. Tərpənməz blok qüvvədə qazanc vermir. Və bu bizim qaydamızdır. Tərpənməz blok qüvvədə qazanc vermir. Sadəcə nə üçün istifadə olunur? Qüvvənin istiqamətini dəyişmək üçün. Məsələn, siz yuxarı bir mərtəbəyə hansısa bir bu qutunu qaldırmalısınız. Bir var bunu yuxarıya doğru, yəni burada dayanıb, bunu öz üzünüzə tərəf çəkəsiz yuxarıya doğru. Yəni sizin qüvvəniz bunu yuxarıya doğru çəkir. Bir də var ki, siz aşağıdasınız. Bir dənə belə bir tərpənməz blok qoyub, bunun üzərinə ip atıb, siz bunu aşağıya doğru çəkirsiz. Yəni bayaq bu yuxarıya doğru tətbiq etdiniz qüvvəni, indi aşağıya doğru, yəni aşağıya doğru hələ də qüvvə tətbiq etmək. İndi aşağıya doğru tətbiq edirsiniz. Yəni nə ilədirsiz? Qüvvənin istiqamətini dəyişdirisiz. Tərpənməz blok qüvvənin istiqamətini dəyişmək içində, tərpənən blok isə qüvvədə 2 dəfə qazanç verir. Sual veriləcək ki, tərpənməz blok nədir? Deyəcəksiniz ki, yük qaldırıldıqda onun oxu yerini dəyişmir, tərpənməz blok qüvvədə qazanç vermir, ancaq qüvvənin istiqamətini dəyişir. Tərpənən blok nə edir? O, deməli, qüvvənin istiqamətini yox, əsas məsələsinə də qüvvədə 2 dəfə qazanç verir. Tələpən blok quvvədə 2 dəfə qazanç verir. Son növbət səhifəmizdə həm tələpən blok, həm də tələpənməz blokdan ibarət olan sistemə polis pas sistem deyilir. Polis pas. Polis pas sistem deyilir. Yəni bunun içərisində məsələn var elə bir qurğu, məsələn, həm tələpən var, həm tələpənməz var. Yəni ikisi də eyni vaxtda var və buna nə deyilir? Polis pas sistem deyilir. Yəni polis pas sistem quvvədə 2 dəfə, 2 üz blokdan ibarət onda isə qüvvədə 4 dəfə qazanç verir. Yəni bir dənə tərəfdən blok, yadınızda saxlayın ki, qüvvədə 2 dəfə qazanç verir. İndi içərisində 2 dənə tərəfdən blok varsa 4 dəfə qazanç verəcək. Ümumiyyətlə qüvvədə qazanç deyəndə nə başa düşülür? Məsələn, siz bir daşı qaldırmaq üçün 100 N qüvvə tətbiq etməlisinizsə, tərəfdən blok qoyanda 2 dəfə az, yəni 50 N qüvvə tətbiq edirsiniz. Yəni daha az yorulmaqla həmin o işi görmüş olursunuz. Nə öyrəndiyinizi yoxlayaq. Deməli, bu nədir? Blok çəmbəri üzərində növ olan və oxu nəzərən fırlana bilən çarxdır. Blok sözüdür. Deməli, tərpənməz blok güvədə qazanc vermir, güvən istiqamətində işəyir. Tərpənən blok güvədə 2 dəfə qazanc verir. Tərpəməz və tərpənən bloklar sistemindən ibarət olan mexanizmə polispas sistem deyilir. Keçdik öyrəndilərinizi yoxlayan hissəsinə. Yükü tərpənən blokla bərabər sürətlə qaldıranda 640 N tətbiq olunur. Biz bilirik ki, tərpənən blok qüvvədə 2 dəfə qazançı verir. Yəni bu 640 qüvvə tətbiq olunubsa, deməli əslində normalda nə qəd olmalı idi? Bunu 2-yə vururuq. Bu normalda əslində 1280 olmalı idi. Sadəcə qüvvədə qazançı əldə etmişik 2 dəfə 640 olur. İndi 1280 isə onun çəkisi P = mj düsturuna hesablanır. Düzdür? Bizdən soruşulur ki, yükün çəkisi nə qədərdir? Elə çəki 1280-dir. Yəni bunun 1280 çəkisi var imiş. Qüvvədə 2 dəfə qazanc əldə olunub. Nə baş verir? Həmin o, deməli 1280 yarıya bölünüb, 640 baş verir. Yəni bunun normal çəkisi 1280-ə bərabərdir. Tərpənə blokdan istifadə edildikdə nədən e, nə də itirilir. Tərpənə blokdan istifadə edildikdə e, qüvvədə 2 dəfə qazanc əldə edilir. Qüvvədə 2 dəfə qazanc əldə edilir. Tərpənəsiz blok qüvvədə qazanc verirmi? Nə üçün tərpəməz bloku güvədə qazanç vermir? Sadəcəninə baş verir. Qüvvənin istiqamətini dəyişmək üçün istifadə olunur. Yükü tərpəməz blokla bərabər sürətlə qaldırdıqda 600 N qüvvə tətbiq olunur. Yükün çəkisi elə 640 N-a bərabərdir, çünki tərpəməz blok güvədə qazanç vermir. Baxırıq suallarımıza. Şəkildə təsvir olunan bloklar sistemində qüvvədən istifadə qazanc əldə olunur. Baxırsız bu blokların hamısı bəlkədilib. Yəni tərpənməz blokdur. Tərpənməz blokça güvədə qazanc əldə elmir. Yəni tərpənən blok olsaydı digərli güvədə 2 dəfə qazanc əldə olurd, amma tərpənməz blok olduğuna görə güvədə qazanc əldə olunmur. Üzür istəyirəm, biraz yuxum gəlir. Saat 2-yə qalıb özünüzə saatı görə bilərsiniz. Ona görə dərslərimiz gecikir. Sadəcə olaraq biraz vaxtla bağlı problemlər var. Görürəm rəylərinizi oxuyuram. Bacardığım qədər də vaxtında dərsləri çəkib sizə çatdırmağa çalışıram. Şəkildə çəkilsi P olan linqin F e, qüvvəsinin təsiri ilə qaldırılması təsvir edilmişdir. F qüvvəsinin qolu hansı rəqəmlə işarə edilir? F qüvvəsinin qolu, baxın qüvvə qolu nədir? Dayaq nöqtəsindən qüvvənin təsirinə qədər olan həmin o məsafədir, yəni 3dür. 3 Üç F qüvvəsinin qoluna bərabərdir. Kütləsi 120 kq olan cisim Kütləsi 120 kq olan cismin tez P = MJ düsturu ilə biz çəkisini hesablayaq. M-imiz 120-dir, J-imiz 10-dur. Nə? Hə? 1200 N. Düzdürmü? Bunun çəkisi 1200 N-dur. Deməli bu deyir ki, ipin sərbəst ucunun yer dəyişməsini və F qüvvəsinin modulunu təyin edin. Biz bilirik ki, bu tərpəndən blokdur. Tərpəndən blokdusa, qüvvədə 2 dəfə qazanc azaldı olunacaq. Bu 1200 yox, 1200 böl 2, yəni 600 N olacaq. Bu olacaq 600 N. Doğru cavab 600. 4-cü sual. Çəkilsiz linqin modulları F1 115-dir, F2 165-dir. Olan iki qüvvənin təsiri ilə tarazlıqdadır. Böyük qüvvənin qolu, böyük qüvvə nədir? L2-də, yəni F2-nin qolu L2 olur. L2 bərabər 2 metr. L1-i soruşur bizdən, düzdürmü? Biz də bilirik ki, F2 bölünsün F1 bərabər l1 bölünsün l2. Bu qədər sadə. Gətirib bu f-ləri qiymətlə bu düstura yerinə qoyacaqsınız və doğru cavabı tapacaqsınız. Belə, bu günük bu qədər əziz izləyicilər, videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Əgər bizim ödəniş dərslərimizə qoşulmaq istəyirsinizsə, 055 527 25 99 nömrəsi ilə əlaqə saxlayaraq həmin dərslərə qoşula bilərsiniz. Kanalımızda digər fənlər, Azərbaycan dili kurikulum, fizika, riyazət, bütün fənlərə baxaraq da Dərslərdən yararlana bilərsən. Sağ olun, növbəti video dərslərdə görüşərik.